Dünən bizim dəyərli tamaşaçılarımız izlədi. Anjela xanım vardı burada, iki qızını axtarır. Yəni təkcə biz axtarmırıq, bütün hüquq mühafizə orqanları o iki qızın, mən deyərdim ki, arxasına düşüb axtarırlar. Tam elə mən başa düşdüm ki, o məcburi əməyə cəlb etmə burada əlamətlər görürsən. Yəni hələlik axtarışlar gedir və təbii ki, müxtəlif xəbərlər də var. Anjela xanım studiyamızdadır. Buyurun studiyaya və bu arada mən istəyirəm ki, xatırlatması da geçsin ki, tamaşaçılar bizə, yeni qoşulan tamaşaçılar bilsin ki, söhbət nədən gedir. Buyur Anjela xanım studiyaya. Buyurun xanım, buyurun studiyaya. Neçə gündür qızlar yoxa çıxıb? Artıq 29 gündür. 29 gün. 29 gündür. Nə özlərimdən, nə qazılarımdan, heç bir xəbərim yoxdur. Qızım, başım ağrıdı, təzyiqim var idi. Uşaqlara dedim, televizorun işığı söndürün, yatağın. Uşaqlar da yatdım, mən də saat 11 idi, mənim telefonuma zəng gəldi. Heç vaxt mənim telefonumdan maraqlanmayan uşaqlar, biri o birisi otaqda yatır, biri yanımda yatır. İkisi də gəldi ki, ana, kimdir zəng edən? Nömrənin axırını dedim ki, bu nömrədən zəng gəldi. Mənim üçün maraqlıdır, qızlara gələn zəng ananın telefonuna niyə gəlir? Uşaqların telefonu yoxdur, işlətmirlər telefonu. Yaxşı, ananın nömrəsini hardan bilirlər? Uşaqlardır. Onu mən hardan bilə bilərəm? Və uşaqlar təlaşlı şəkildə... Yaxşı, bu uşaqlar məktəbə getmirdi. Biri 8-ci sinifdə oxuyur, biri 9-cu. Yaxşı, anasınız, ana həssas olur deyiblər. Uşaqlarınızın davranışında, hərəkətlərində, evə gec gəlmək, kiminləsə telefonla danışmaq, kiminləsə pıçıldaşmaq orada, burada. Bunları hiss edirdinizmi? Uşaqlar məktəbə gedib, məktəbdən evə gəlib, bağlı qapı arxasında evdə böyüyən, ev şəraitində böyüyən uşaqlardır. Mən demişəm ki, hər iki qızıma nə qədər ki mən həyatda sağam, mən hər ikinizin arxasında varam və burdan üzümü tuturam. Əgər qızlarım bu verilişə baxırlarsa, Məryəm, Səkinə, ananız sizin üçün ölümə getməyə hazırdır. Zəng edin, qorxmayın, mən sizin arxanızda varam, həmişə varam. Bir səsinizi eşitmək mənə dünya qədər əvəzdir. Yalvarıram sizə, balalarım, bir dənə mənə xəbər edin. Bir dənə nişanə verin ki, ana, mən sağam. Bir dənə sağ olmağınızı bilim, ayaqlarınızın altında. Bir saniyə, xəttə afətdir, afət, buyur. Xoşqədəm xanım. Musiqini kəsin. Anjel xanım, niyə sizi bu qədər qınadılar? Mikrofonu götürün. Niyə bu qədər qınanıldınız? Niyə deyirlər ki, siz bilirsiniz ki, o uşaq hardadır? Bütün gələn zənglər, bütün əziz tamaşaçılar, yazılan mesajlarda, SMS-lərdə hər kəs deyir ki, o ana özü bilir uşağı hardadır, yerini açıb desin. Niyə, bax sizi niyə ittiham edirlər? Əgər mən bilsəm ki, uşaqlarım hardadır, bilsəm ki, orada məni ölüm gözləyir, mən oraya axlarım gedərəm. Bəs niyə siz? Quş olub quşun qanadında gedərəm, göydə gedən təyyarəni saxladaram. Mən anayam, bir aydır studiyada əyləşən hər kəsə deyirəm, hər kəs valideyn, yarım saat övladınızdan xəbərsiz qalsanız, hansı halı keçirərsiniz? Ölərim, mən bir ölərim. Bir aydır övladımın nə öldüsündən, nə qalsından xəbərim yoxdur. Mən necə onun yerini bilirəm ki, mən gecələri baykuş olub küçələrdə oluyuram. Günüzləri bütün müvafiq orqanları sürünə-sürünə gedirəm. O nə deməkdir ki, mən bilirəm. Niyə? Kaş bilərdim. Buyurun.
Çünki bu bir anın, bir saniyənin içində baş verməyib. Bu ya nəsə bir təzyiq altında olub və ya sizin dediyiniz kimi, yəni zorla aparılıb. Amma zorla siz haradaydınız ki, aparılardı onlar? Hı-hı. Ya da ki, bunlar qabaqçadan planlaşdırmışlar. Siz ana olaraq onları bilməliydiniz. Yeniyetmə qızlardır. Onların nəzarətiniz olmalıydı. Onlarla bir rəfiqə kimi davranmalıydınız. Və niyə belə oldu? Sabır etdim o deyilir, sizcə zorla aparılıb. Bununla görə deyirəm ki, yəni durduq yerdə bu uşaq ikisi də birdən bu uşaq yəni küçələrdə olsaydı, evdən qaçmaq niyyət olsaydı, mən yenə deyirəm, bəlkə də səhvim var, burada hüquqşünasımız yəqin ki, əyləşibdir. Saat 9-dan 11-ə kimi mən yatmışam. Bu uşağın evdən getmək şansı olubsa, niyə getməyib? Uşaqların şəkilləri tez-tez ekranda getsin. Axtarışlarımız gedir, əziz tamaşaçılar. Mən xahiş edirəm bütün tamaşaçılarımıza, çox diqqətli olun. Bu iki qızdan hər hansı bir xəbəriniz varsa, bizimlə əlaqə saxlayın. Dünəndən bizim əməkdaşlarımız yollardadır. Siz deyirsiniz ki, yəni küçələrdə yatırsınız, nə bilim necə yaşayırsınız. Bizim əməkdaşlarımız dünən axşamdan küçələrdədir, əziz tamaşaçılar. Gələn hər bir zəngin arxasınca bizim axtarış qrupumuz gedibdir. Yenə də mən tamaşaçılara deyirəm, xahiş edirəm sizdən, çox diqqətli olun və bu işdə bizə kömək edin. Söhbət bir ananın iki az yaşlı yeniyetmə qızlarından gedir. Bizim övladımız da ola bilər onların yerində. Bəlkə bu ana günahkardır, bəlkə günahkar deyil, bəlkə deyilənlər doğrudur və ya əksi. Mənim heç bunların heç birisini düşünmürəm. Mənim üçün ən önəmli olan iki qızın taleyidir. İki gənc balamızın taleyidir. Həyat yoldaşınız necə? Anjela xanım, o da sizin kimi küçələrdə gəzirmi? Yox. Onun üçün maraqlı deyil. Necə yəni maraqlı deyil? 16 ildir mən o uşaqları böyüdürəm. Mənim bu dəqiqə Gəncədən bacılarım, qohum əqrabam gəlib. Hal-hazırda studiyanın qarşısındadırlar. Mənim 10 il mən atamın evində, qardaş gəlin qoltuğunda mənə dayaq duruflar, mənə arxa duruflar, mən o uşaqları saxlamışam. Mən 3 ildə evimə getmişəm. 16 ildə alimətdən ata olmur. Mənim uşağım kitabdan bir şeir oxudu bir gün ki, alimətdən ata olmur şeiri. Mənim uşağım ona ağladı, dedi, ana, heç nə istəmirəm. Bir dənə atam olardı, işdən gələndə qarşısına yürüb ata deyərdim. O gün, bugün, körpəydi onda, 5-6 yaşı var idi. Necə? Xeyr, atası 4 dəfə ailə qurub, hamısından uşağı var, hal-hazırda heç birinin yanında deyil. Xeyrə, birincisi mən olmuşam. Hanım, bir şey söyləyin. Buyurun. O qızlarınızın rəfiqələri var idi, yoxsa yox? Mən uşağımın böyük qızım qapalı olub. Heç kimə sözünü danışıb, söz verməyən uşaq olub. Amma balaca qız, yediyi çörəyi də, aldığı nəfəsi də məndən paylaşır. Balacası sizə informasiya verərdi də, böyüyün nə ayrı, barından alalım. İndi mən yəni belə düşünürəm ki, bu uşaqlar, yenə deyirəm, hüquqşünasımız buradadır. Hər kəs buradadır. Auditoriyada, yəni, əyləşmişsiniz. Siz nə ehtimal edirsiniz? Özünüz, bax, özünüz. Bəli, çox gözəl sualdır. Bax, nə ehtimal edirsiniz özünüz? Mən bir söz deyim. Sizin öz fikrinizdə bu dəkdə nə ehtimal, nə ola bilər sizcə? 9-dan 11-ə kimi mən yatmışam. Bu uşaq, əgər evdən qaçmaq, küçələrə düşmək, öz başına, öz həyatımı yaşayayım demək fikri var idisə, bunun 9-dan 11-ə kimi getmək şansı olubdur. O da belə sıxıcı zorun aparatlar. Niyə getməyib? Mənim telefonuma zəng gələndən sonra yatan uşaqlar yuxudan durub gediblər. Hətta mən oyaq olub, birin yarısında, uşaq gözləyərdi 2, 3, 4... O da belə çıxır ki, üzr istəyirəm. Mən yatandan... Zorun aparatlarda uşaqlar düzdür. Belə fikirləşirsiniz, nə olur? Ya uşaqlara təzyiq ediblər. Təzyiq ediblər. Ya uşaqlara şantaj ediblər. Ya kim? Uşaqları qorxudublar. Kim? Ya uşaqları alladıblar. Bununla bağlı, yani siz... Bəli, onlar olunubdur, edibdir. Kim bax o uşaqlara təzyiq edibdir? Kimdən şübhələnirsiniz? Mənim telefonuma gələnizək və onun arxasında duranlar. Anjela xanım, siz kimdən şübhələnirsiniz? Axı siz nə isə bilməlisiniz. Yoldaşınız eləyə bilərdi bunu. Yox.
Ya siz kimlə şübhələnirsiniz? Yox. Yoldaşım əgər istəsə gəlib mənə desə ki, uşaqları verə aparım. Bir kimlə şübhələnirsiniz? Xanım, sualdan qaç. Kimlə şübhələnirsiniz, xanım? Bəli. Kimlə şübhələnirsiniz? Mənim telefonuma zəng edən və onun arxasında kimlərdə o adam? Kimdir o adam, kimdir? Onun hüquq mühafizə orqanlarına telefonunu da verdim, özünü də çağırdım. Yox, o zəng edən insanı tanımıram. Ax, o sənə telefonlardan biri sənə zəng edir. Şəxsən mən o insanı tanımıram. Gəldi. Ora gəl, polis idarəsinə gəldi. O nə ilə bağlı sizə müraciət eləmişdi? Nə ilə bağlı zəng eləmişdi? Təsadüfən zəng etmişəm. Zəngin səbəbi. Mən üzr istəyirəm. Zəng yox, zəng. Bəli. Sizə zəng etməyini nə ilə əsaslandırırsınız? Bir saniyə dayan. İndi mən ora, bəli. Anjela xanım. Bəli. Nə isə bəlkə gizlədirsiniz məndən? Bircə saniyə üzr istəyirəm, xahiş edirəm. Bir saniyə xahiş edirəm Anjela xanım. Bəlkə nə isə gizlədirsiniz. Başqadan xanım. Bəlkə də elə bir şeylər var ki, bu studiyada aslası deyil. Bəlkə Azərbaycanda aslası deyil. Açılası deyilsə, kimsə də onu açıla bilməz. Açılası deyilsə, mən həmişə deyirəm, deyəcəyim, xoş gedəm. Çox sirləri qapadıbdır bu studiyada. Nə reyting, nə də heç nə məni düşündürməz. Amma bu, əgər o sənin ailənə harda olmağını bilməyimə dəlalət etmir. Sizin şəxsi həyatla bunun əlaqəsi var. Xeyr. Özümü saxlaya bilmirəm. Xeyr. Gələn zənglər, deyilən söhbətlər, yəni sizlə bağlıdır bu, xanım. Üzr istəyirəm, icazə verin sözümü yekunlaşdırım mən. Həmin telefon zəngini polis idarəsinə çağırmışdılar həmin insanı. Verib onları, gəlin onu müzakirə eləməyək. O axtarış gedir. Xahiş edirəm suallarınızı. Sirri bizi maraqlandırmır. Bizi maraqlandırır o ki, o təzyiq bir gündə, üç gündə olmur. Üzr istəyirəm, mənim övladım bir adam üstə qışqıranda gəlir deyir ki, ata, frakəs mənim üstümə qışqırdı. Kimcə sizin qızınızın qabağını kəsibsə, şantaj edibsə, hədəliyibsə, niyə qızınız bir dəfə demək ki, ana, frakəs mənim qabağımı kəsdi, frakəs mənə hədələdi, frakəs mənə fan tədədi. Anam, bağ olmayıb. Anam, bu işdə onlar sizin rəb qızdırmayıblar. Bax, problem odur. Anam, bu işdə sizin rəb qızdırmayıblar. Problemimiz var bu işdə. Mən tam sən. Bəli, öz problemi. Çünki sizin özünüz problemi olmasa, hüquq mühafizə orqanları çoxdan cinayət işi başlayıb bununla bağlı əməliyyat tədbirləri həbs eləyərdilər bu adamları. Mən tam sən burada sizin. Yox, burada sizin. Bir dəqiqə, bir dəqiqə. Həmin olmamanız görsənir. Çünki ona görə ki, siz lazımi məlumatları müəyyən orqanlara vermirsiniz. Valla, gizlətmək lazım deyil heç nəyi. Gizlənən, düzdür, mən yenə deyirəm. Müvafiq orqanlarda var. Müvafiq orqanlarda var. Amma studiyada açılmaq. Yox, siz müvafiq orqanlara verdiyiniz izahatı ərzənizdə olanı burada demirsiniz. Aydın məsələ. Deməyə də ixtiyarı da yoxdur. Niyə görə deməlidir ki? Niyə görə deməlidir ki? Deməli. Araşdırma gedir, olmaz. Heç olmaz, səmimi desin. Mən lazım olan məlumatları mühafizə orqanlarına vermişim. Aydındır, Anjela xanım. Gördünüz, mən də heç sizə məcbur etmirəm ki, onlar açın. Sadəcə məni maraqlandıran bir məqam var idi dünəndən bugünə məni maraqlandıran, inan mənə ki gecə də yatmamışam, ancaq onu düşünürəm ki bu qızlar hardadır. Və mən bilirəm ki sizin mənlə və milyonlardan gizlətdiyiniz elə bir sir var ki bəlkə də o sirrin ətrafında fırlanır o uşaqlar. Siz də onunla razısınız mı? Bəli. Deyin, onda heç olmasa siz xoş qədəm xanıma deyin bunları. Kənarda deyin, o istiqamətdə aparsın. O iki bacı getmək haqqında qərarı bir yerdə qəbul edibdir. O iki bacını... Bir saniyə, Anjela xanım, bir-bir danışsın. Mən bir kəlmə, bir saniyə. Dünəndə qınadıq, iki bacı getmək haqqında qərarı bir yerdə qəbul etmək. İkisindən xəbər olub. Heç olmasa iki bacının biri sizə ürək qızdırıb, gəlib demir ki, biz getmək istəyirik. Özə deyir ki, Məriyəm. Heç olmasa biri sizə ürək qızdırıb. Qızların şəkilləri ekranda olsun uşaqlar. Ana, bacın bunu təklif edir. Ana, bacın məni yoldan çatdı. Ana, filan kəs məni aldı. Yəni, iki bacın heç biri sizə etibar eləmir, sizə ürək qızdırmayır. Nə bilir sizə etibar etmir? Gəlib deyir ki, sizə mənim bacımı evdən aparmaq istəyir. Bugün mən o bala üçün həyat yoldaşınızla, həyat yoldaşınızla münasibətiniz necədir indi hal-hazırda? Hal-hazırda zəngləşirik, danışırıq, uşaqlar haqqında o da narahatdır mənim kimi. Necə amma mən narahatam? Amma bir narahatam? Öncə dediniz ki, yox, o axtarmır. Axtarmamağına baxmayaraq, bir gündə neçə dəfə mənə zəng edib uşaqların haqqında nə məlumat olduğunu öyrənir. Amma... Siz mənə zəng edir də, yəni arasa gedim axtarım etmir. Heç olmasa bir ipucu verin, heç olmasa bir işarə deyin. Mən bağlanım, afət, nə yeniliklər var? Gedəm xanam. Bəli. Yeni bir xəbər var qızlarla bağlı. Amma əvvəlcə məsləhətləşir, məsləhət isə efirə səsləndirir. Mən Anara deyim, redaktorumuza deyim, sizin qulağınıza desin. Aha, buyursun Anar.
Mən istəyirəm ki, aydındır. Bağlantıdan mən xahiş edirəm tamaşaçıların qarşısında. Bəlkə siz onu, bax o sirri, mənim ürəyim partlayır Faiq müəllim. Bəlkə mənə deyəsiz, qulağıma deyin. Mən əgər onu lazım bilməsəm, açmayacağım, mən sizə söz verirəm. Düzdür, tamamilə doğrusu.